Türkiye'nin tanınmış sənətçilərindən olan Mustafa Yıldız Doğan öz musiqi qrupu ilə Tərtər rayonunda olub. Heydər Əliyev parkında Tərtərlilər qarşısında musiqi nümunələri ilə çıxış edən sənətçi Azərbaycana ruhen və mənən bağlı olduğunu öz ifası ilə dönə-dönə ifadə edib. Qonaq daha sonra təmas xəttində qulluq edən Azərbaycan hərbiçilərinin görüşünə gedib. Bir millətin varlığı, bir millətin dirliyi, askerlerinin yüreğində var olan vatan və millət aşqıyla çox orantılıdır. Mustafa Yıldız Doğan'la birgə səfərdə olan milletvekili Qənirə Paşayeva hər dəfə Səngərə səfər etməsindən qurur duyduğunu deyib və hər kəsi Azərbaycan əskərinin ziyarətinə səsləyib. Ali Baş Komandanın da hər zaman söylədiyi ki, ölkənin ziyalıları, aydınları, milletvekilleri bayram günlərində mütləq ön cəbhələrdə olmalıdırlar. Bizim səngərlərimiz də olmalıdırlar. Niyə? Çünki o səngərlərdə, ön cəbhədə olan bizim əskərimiz, hərbiçimiz, zabitimiz bizdən fərqli olaraq bayramları öz yaxınlarıyla beraber isti evlərində keçirə bilmirlər. Onlar səngərdə keçirirlər, ön cəbhədə keçirirlər. Ona görə də biz onların yanında olmalıyıq ki, o bayram əhval-ruhiyyəsini onlar hiss eləsinlər. Əskərləri tez-tez ziyaret edən milletvekiline ünvanladığımız siz mi səngəri sevdiniz, yoxsa səngər mi sizi sevdi sualına Qənirə Paşayeva duyğusallıqla cevap verdi. Mən müharibənin nə olduğunu, o ağrı acı illəri yaşamışam canımda. Yəni ön cəbhədə oturan ailələrin biri olmuşuq. Mən çox sinif yoldaşlarımı şəhid vermişəm. Mən çox qohumlarımı, yaxınlarımı şəhid vermişəm. Və onların qarşısında hər zaman özümü borçlu bilirəm. Tədbirin musiqi və yaradıcılıq baxımından təşkilatçısı olan bəstəkar Gövhər Həsənzadə cəbhədə əskərin hər addımında, hər göz qırpımında, hər baxışında böyük bir musiqi olduğunu və bunu əskər marşına çevirmək lazım olduğunu bildirdi. Hər bir əskərimizin gözündə bir agresiya deyil, bir kin deyil, bir şərəfli bir vətənə məhəbbətdən doğan bir qürur var. Və bu qürur da yəqin ki, marş ritimlərində əmələ gələn gözəl bir melodiya ola bilər. Daha sonra hərbi xidmətdə fərqləndiklərinə görə hərbi qulluqçulara mükafatlar və hədiyyələr təqdim olunub. Aygün Ağakişiyeva, Teymur Zahidoğlu, Fəxri Məmmədov, Kanal S Xəbər.